də istəyirəm ki, qaza, işığa, suya yaxın olan yerdə bir ev tikim. Burada mənim hal-hazırda yaşadığım yerdə nə qaz var, nə su var, nə işıq var. Suyu uzaq məsafələrdən atla gətiririk. Yaşayışım çox çətindir. Xahiş edirəm, cənab prezident, mənə köməkli eləyəsiniz. Laçın rayonundan məcburi köçkün Amin Əhmədovun ölkə başçısı İlham Əliyevə müraciət etməsinin səbəbi Laçın rayon icra başçısı Aqil Nəzərinin ona şəxsi ev tikməsinə mane olmasıdır. Ailəli iki övlad atası olan Amin tikinti üçün bankdan kredit götürdüyünü, lakin icra başçısının icazə verməməsi səbəbindən evsiz qaldıqlarını vurğulayır. Hətta bir dəfə tikintiyə cəhd etdiyini də bildirən şikayətçi Aqil Nəzərinin göstərişi ilə polisin işi dayandırdığını, özünü isə polis bölməsinə apardıqlarını deyir. Mən Əhmədovamın Xosrovoğlu, Laçın rayon Vaqtıqazın kənd sakiniyim. Mən bu videonu qoymaqda məqsədim odur ki, cənab prezident, üzümü sizə tutub deyirəm ki, Laçın rayon icra hakimi Aqil Nəzərli mənə ev tutmaq üçün mənə imkan vermir. Mən özüm 5000 manat kredit götürmüşəm ki, özüm ev tikim. Ailəliyəm, iki övladım var, heç bir evim yoxdur. Dövlət tərəfindən bizə hələ nəzərdə tutulmuyub ev tikilmək. Tutulubsa da hələ həyata keçirilmibdir bu. Hal-hazırda evsizəm. Özüm öz şəxsi hesabıma ev tikmək istəyirəm. İcra başçısı imkan vermir. İcra başçısı mənə deyir ki, get o şoran düzlərdə tik evi. Taxta körpü ərazisində, yəni yaxşı yaşayış məntəqələrinə yaxın yerlərdə mən ancaq göstərdiyi yer şoran düzlər, işıqsız, qazsız, susuz, şəraitsiz yerləri göstərir mənə. Mən dəfələrlə onun qəbulunda olmuşam. İcra hakimi Mavin Tofiq müəllim mənə köməklik göstərdi ki, mən o ərazidə tikim, sadəcə başçı razılıq vermədi. Tofiq müəllimin qəbulunda oldum. O çox canatdı ki, mən orada ev tikim. Başçı imkan vermədi. Getdim həmin ərazidə bir növrə qazmağa, polisləri göndərdi. Mənə apardılar polis şöbəsinə. Mən polis rəisinin müavini rəftar müəllimin qəbulunda oldum. Dedim, əgər mənim cinayətim varsa, mənə cinayət işi açsınlar. Dedi ki, yox, sənin cinayətin yoxdur, səni də biz tuta bilmərik. Sən heç bir qayda pozmursan, sadəcə başçı icaza vermir. Bu ərazidə təxminən 5000 ailə yaşayır. Sadəcə o 5000 ailənin 500-ünün evinin sənəti var. Hamı sənətsiz, pərakəndə şəkildə yaşayış, necə deyim, yataq şəkilində formalaşıb, pərakəndə şəkildə hamı tikibdir.